Axşamınız xeyir olsun, dəyərli izləyicilər. ARB xəbərin əsas buraxılışına baxırsınız. Studiyada Aysə Rzaxanlıdır. Prezident İlham Əliyevin Türkiyəyə işgüzar səfəri başa çatıb, hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Konya'nın hava limanında dövlət başçısını şərəfinə fəxri qaravul dəstəsi düzülüb. Prezident İlham Əliyevi və birinci xanım Mehriban Əliyevanı Konya valisi Vahdettin Özkan və digər rəsmi şəxslər yola salıblar. Prezident İlham Əliyev, Əlcəzair Xalq Demokratik Respublikasının Xarici İşlər və Xaricdəki Milli İcma Naziri Ramtan Lamamranı qəbul edib. Dövlət başçısı Əlcəzairin qoşulmama hərəkatı çərçivəsində ölkəmizin irəli sürdüyü təşəbbüslərə, eləcə də Azərbaycanın təşkilata sədrlik müddətinin uzadılması ilə bağlı qərara verdiyi dəstəyi yüksək qiymətləndirib. Prezident İlham Əliyev OPEC formatında da Azərbaycanla Əlcəzairin uğurlu əməkdaşlıq həyata keçirdiyini vurğulayıb. Gələcəkdə iqtisadi ticarət, biznes və enerji sahələrində əlaqələri genişləndirməyin zərurliyini bildirib. Ölkəmizə səfərdən məmnun olduğunu bildirən qonaq qeyd edib ki, Azərbaycanla Əlcəzair arasında qarşılıqlı etimad bir çox sahələrdə əməkdaşlığın möhkəmlənməsi üçün səmərəli nəticələr verə bilər. Bugün Azərbaycan və Əlcəzairin Xarici İşlər Nazirlərinin də görüşü olub, görüşdə Ermənistanın öhdəliklərinə zid fəaliyyət göstərməsi və sülh quruculuğuna maneələr törətməsi müzakirə edilib. Eyni zamanda Azərbaycan və Əlcəzair arasında mövcud əlaqələr və iki ölkə arasında bundan sonraki inkişaf perspektivləri haqqında danışılıb. Azərbaycan qonşu ölkələrlə normal münasibətlərin formalaşmasının tərəfdarıdır. Qarşılıqlı sürətdə sərhədlərin toxunulmazlığı prinsip əsasında münasibətlərin normallaşdırılması istiqamətində irəliyə bilərik. Bunu Xarici İşlər Naziri Ceyhun Bayramov Əlcəzairli həmkarı Ramtan Lamamra ilə birgə brifinqdə dedi. Nazir eyni zamanda Əlcəzairli həmkarını Azərbaycanla Ermənistan arasında davam edən proseslər, o cümlədən Ermənistan tərəfinin qeyri-konstruktiv siyasəti barədə məlumatlandırdı. Həm bərpa-quruculuq işləri ilə bağlı olan proseslərə də olan çağırışlar və onu ləngidən məqamlar ilk növbədə burada mina problemi, mina təhlükəsizlik mövzusu, Ermənistanın post-münaqişə dövründə bu istiqamətdə göstərdiyi qeyri-konstruktiv yanaşma, eyni zamanda siyasi istiqamət üzrə həyata keçirilən işlər və üç tərəfli imzalanmış bəyanatların icrası istiqamətində olan bəzi ləngimələr və bəzi Ermənistan tərəfindən qeyri-konstruktiv addımlar barədə də təbii ki, həmkarıma məlumat verdim. Ceyhun Bayramov iki ölkənin əməkdaşlığına da toxundu. Qeyd etdi ki, Azərbaycan və Cəzair arasında iqtisadi münasibətlərin istifadə edilməmiş əhəmiyyətli səviyyədə potensialı mövcuddur. Nazir enerji daşıyıcılarının ixracını həyata keçirən ölkələr olaraq Azərbaycan və Cəzairin ilk növbədə enerji, həmçinin investisiyalar sayəsində əməkdaşlıq edə biləcəyini də qeyd etdi. Qarşılıqlı səfərlərin həyata keçirilməsi, turizm sahəsində olan əlaqələrin genişlənməsinə də yaxşı imkanlar mövcuddur və bu da bugün müzakirə predmeti oldu. İki sənəd tərəfimizdən imzalandı. Onların biri iki ölkə arasında diplomatik və xidməti pasportların sahiblərinin vizalardan azad olması haqqında sazişdir. Digər sənəd isə iki nazirlik arasında siyasi məsləhətləşmələrin həyata keçirməsinə dair protokol. Əlcəzairin Xarici İşlər Naziri Ramtan Lamamra isə qoşulmama hərəkatının sədri kimi Azərbaycanın fəaliyyətinə yüksək qiymətləndirdiklərini bildirdi. Azərbaycan sülh və təhlükəsizliyə çox vacib töhfə verir. Əlcəzair və Azərbaycan digər platforma və təşkilatları, o cümlədən BMT, OPEC Plus və qaz ixracatçısı ölkələrinin forumu çərçivəsində əməkdaşlıq edir. Əminəm ki, səfərim əməkdaşlığımızın genişlənməsinə şərait yaradacaq. Sülh bizim üçün son dərəcə vacibdir. Hesab edirik ki, səylərimiz qlobal sülhün qurulmasına öz töhfəsini verəcək. Görüşdə Əlcəzairin ölkəmizin suverenliyinə, ərazi bütövlüyünə, beynəlxalq səviyyədə tanınmış sərhədlərinə hörmət edilməsini bir mənalı olaraq dəstəklədiyi və bu mövqeyini beynəlxalq təşkilatlar, o cümlədən müxtəlif qətnamələrin qəbulu zamanı nümayiş etdirdiyi vurğulandı.
Buzluq, Qırxqız, Üçdük, Sarıbaba və Laçındağ. Azərbaycan ordusunun qisas əməliyyatı nəticəsində nəzarətinə keçirdiyi yüksəkliklərin adlarıdır bunlar. Bu yüksəkliklərin sayəsində demək olar ki, Xankəndi də Azərbaycanın nəzarətindədir. Bu barədə Kalibr saytı maraqlı bir araşdırma edib. Azərbaycan Silahlı Qüvvələri Xankəndi ətrafında strateji yüksəkliklər halqasını bağlayıb. Kalibrin reportajında bu barədə bildirilib ki, ordumuzun şəhid olan əskəri Anar Kazımovun ölümü ilə nəticələnən təxribat erməni tərəfi üçün təkcə cavab atəşi ilə yox, qlobal strateji uğursuzluqla nəticələnib. Bunu ən azından ordumuzun mart ayında Fərrux yüksəkliyinə nəzarətə ələ alması ilə də müqayisə etmək olar. Amma daha böyük formada. Silahlı qüvvələrimiz şimaldan cənuba 100 kilometrdən çox ərazinə əhatə edən Kiçik Qafqaz, Qarabağ, Dağ silsiləsinin bütün strateji yüksəkliklərinə nəzarəti bərpa etməyə cəmi bir neçə saatdan bir sutqaya qədər vaxt sərf edib. Qanunsuz erməni silahlı birləşmələrinin bir neçə postu dağıdılıb, çox sayda silah sursatı götürülüb. Qisas əməliyyatının miqyasını qiymətləndirmək üçün Kəlbəcərin Vəng kəndindən Laçına qədər məsafəni təsəvvür etmək lazımdır. Buzluq, Qırxqız, Üçdük, Sarıbaba və Laçındağın strateji yüksəkliklərini xəyalən birləşdirdikdə isə məsafənin böyüklüyünü daha yaxşı başa düşmək mümkündür. Silahlı qüvvələrimiz silsilənin hər iki tərəfindəki əsas marşrutlara, kəndlərə və yaşayış məntəqələrinə nəzarəti ələ keçirib. Kalibrin reportajında belə deyilir. Fövqəladə Hallar Nazirliyinə Nəsimi rayonu Çabadxan küçəsi 14 ünvanında hərbi sursatın aşkar edilməsi barədə məlumat daxil olub. Hadisə yerinə cəlb edilən xüsusi riskli xilasetmə xidmətinin minalardan təmizləmə üzrə çevik qrupu ərazidən döyüş tətbiqinə yararlı bir F-1L qumbarası və onun partladıcısı tapılıb. Sursatı mütəxəssislər zərərsizləşdirilməsi üçün ərazidən götürüblər. Hadisə yerində və ona yaxın ətraf ərazidə əlavə axtarış zamanı başqa hər hansı təhlükəli və ya şübhəli əşya aşkar edilməyib. Zabratda saxta pul hazırlayan cinayətkar dəstə saxlanılıb, təqsirləndirilən şəxsin evindən 247 saxta əskinas aşkarlanıb. Daxili İşlər Nazirliyinin həyata keçirdiyi əməliyyatda uğurluqda şübhəli bilinən iki dəstədə ifşa olunub. Bakıda 3 cinayətkar dəstənin 8 üzvü saxlanılıb. Əməliyyat tədbirləri nəticəsində onların saxta pulları dövriyəyə buraxdıqları, eləcə də 40-a yaxın evdən silsilə uğurluqlar etdikləri məlum olub. Daxili İşlər Nazirliyindən bildirilib ki, cinayətin üstü Zabrat qəsəbəsində yerləşən marketlərdən birindən alış-veriş edən qadının saxta əskinasla ödəniş etməsi nəticəsində açılıb. Bununla da böyük bir dəstə ifşa olunub. Araşdırmalar zamanı saxta pul hazırlayaraq dövriyəyə buraxmaqda şübhəli bilinən dəstənin başçısı İsmail Quliyev, onun tanışları Valih Novruzov və Elnarə İsayeva da tutularaq polis bölməsinə gətiriliblər. İsmail Quliyevin Nizami rayonunda yaşadığı evə baxış zamanı əlavə olaraq 247 ədəd saxta əskinas aşkar olunaraq götürülüb. Evdə saxta pul hazırlamışam. Hazırı qutarandan sonra dükkanlara vermişəm. Veri qutarandan sonra polis əməkdaşı tərəfindən tutulmuşam. İsmail adlı bir yerim var. Bizi aparırdı əraziyə, pulları verirdi, qabaqda belə-belə düzəldə, beləntiyinə əlimlə verirdi, əlimlə də göstərirdi ki, belə marketlərə verir. İsmail adlı oğlanla tanış oldum. O qara-qara evdə, qaldığımız evdə pulları hazırlayırdı, mənə də verirdi, mən də mağazada bir iki dənə dəyişməyə ona kömək eləmişim. Sabunçu rayon polis idarəsinin 15-ci polis bölməsinin əməkdaşlarının isə həyata keçirdikləri əməliyyat nəticəsində Kürdəxanı və ətraf qəsəbələrdə yerləşən bağ evlərindən silsilə uğurluq edən Rauf Nəcəfov və Azər Rəhimov tutulublar. Araşdırma zamanı onların 7 evdən əsasən qızıl zinət əşyaları və pul uğurladıqları məlum olub. Bu şəxslərin zərər çəkən ev sahiblərindən ümumilikdə 50 min manata yaxın maddi ziyan vurduqları müəyyən edilib. Tanışım Rauf'la bir yerdə Kürdəxan qəsəbəsində 3-4 dəfə girib qızıl əşyaları götürmüş. Götürdüyümüz qızılların müxtəlif qızıl satış məntəqələrini satmış.
Həyata keçirilən digər əməliyyat zamanı isə 30-dan çox evdən oğurluq edən Sahil Əliyev və Vüsal Bədəlov tutulublar. Bu şəxslər Sabunçu rayonunun müxtəlif qəsəbələrində yeni tikilməkdə olan evlərdən məişət əşyaları oğurluyurlarmış. 3 saylı istintak təcridxanasında həbsdə olan Elvin Cəfərova qardaşı saatı sakini Elvin Cəfərovun gətirdiyi sovqatdan narkotik maddə tapılıb. Ədliyyə Nazirliyi Pendensiyar Xidmətindən bildirilib ki, kağız büküllərdə çəkisi 2 kilogramdan çox tiryək və 100 qrama yaxın heroin sovqatın içərisində olan gödəkçənin astar hissəsində aşkarlanıb. Faktla bağlı araşdırma aparılır. İrandan Azərbaycana narkotik keçirilməsi cəhdinin qarşısı alınıb. Yardımının Avaş kəndi yaxınlığında yerləşən sərhəd zastavasında 2 naməlum şəxsin dövlət sərhədini pozması halı müşahidə edilib. Sərhəd naryadı dərhal dayan əmri versə də qaçaqmalçılar əllərindəki bağlamanı yerə ataraq qaçıblar. Əraziyə baxış zamanı bir bağlamada təxmini çəkisi 5025 qram narkotik vasitə tiryəkə bənzər maddə və bir termal gecə görmə cihazı aşkarlanıb. Astaranın Qapçı məhəllə kəndi yaxınlığında da dövlət sərhədini qanunsuz keçməyə cəhd edənlər olub. Sərhəd naryadı əvvəlcə Ağdam sakini 54 yaşlı Mamedov İlqar Boranovunu saxlayıblar. Tutulan zaman onun əlindəki bağlamadan çəkisi 5780 qram psixotrop tərkibli metamfetamin həbləri və 695 qram marihuanaya bənzər narkotik maddə tapılıb. Hadisə yerindən qaçan sürücü 42 yaşlı Xocavənd sakini Aslanov Anar Yavəroğlunu isə polislər masalıda saxlayıblar. Hər iki fakt üzrə əməliyyat istintak tədbirləri davam etdirilir. Şəkidə 2 sərnişin dolu mikroavtobus aşıb. Hadisə Qaraməryəm İsmayılı Şəki avtomobil yolunun şəhərin Vərəzət kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Şəki-Bakı marşrut xətti ilə hərəkət edən Şəki sakini 62 yaşlı Qüdrət Babayevin idarə elədiyi Ford markalı avtobusla Qusar sakini 31 yaşlı Səfa Pənahovun idarə elədiyi Mercedes markalı yük avtomobili toqquşub. Nəticədə mikroavtobus yoldan çıxaraq aşıb. Mikroavtobusun sürücüsü və 4 sərnişini xəsarət alıb. Yaralılar Şəki rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Yüngül xəsarət alanlarsa ambulator müalicə almaq şərti ilə evə buraxılıb. Faktla bağlı araşdırma aparılır. Yevlaqda ölümlə nəticələnən ağır yol qəzası baş verib. Hadisə Yevlaq-Bərdə avtomobil yolunun rayon ərazisindən keçən hissəsində qeydə alınıb. VAZ-2106 markalı avtomobillə digər minik avtomobilinin toqquşması nəticəsində sürücü Tovuz rayon sakini 69 yaşlı Əmrah Mahmudov ölüb. Bir ailənin 3 üzvü Tovuz rayon sakinləri Yaşar Aliyev, onun qızı 20 yaşlı Aytaç Aliyeva və 12 yaşlı Amil Aliyev isə xəsarət alıb. Yaralılar xəstəxanaya yerləşdiriliblər. Faktla bağlı araşdırma aparılır. Yu fabrikin qavanda, birinci radarın altında yol işçiləri bu radara baxanlar yola bir dənə znak qoymamışdılar. Yolun ortasında maşını saxlayıblar, 2 dənə də bir 5 metr, 5 metr rezin znaklar qoyublar. Bir dənə sürət həddi azaldan nə 80, nə 70, nə 60 qoymayıblar. Kamaz gəldi, aralda saxladı ki, streçi gəldi. Kamaz keçə, o biri praviyə gedə, 06 da arxadan gəldi, gəldiyi sürətdən də girdi kamazın arxasına. Ötən gün saat 18 radələrində Yevlaqda yerləşən 5 mərtəbəli yataqxanada baş verən yanğının səbəbi məlum olub. Baş Prokurorluq və Daxili İşlər Nazirliyinin birgə məlumatında bildirilir ki, hadisəni həmin binanın 5-ci mərtəbəsində yaşayan 45 yaşlı Murad Əliyev məişət zəminində baş verən mübahisə nəticəsində evində qəsdən törədib. Yanğın daha sonra çox mənzilli yataqxana binasının dam örtüyünə yayılıb. Faktla bağlı Yevlaq rayon polis şöbəsində cinayət işi başlanıb. Murad Əliyev şübhəli şəxs qismində saxlanılıb. Yanğın zamanı binadan 300-dən çox sakin təxliyə edilib, xəsarət alansa yoxdur. Baş
Baş prokuror Kamran Əliyev Britaniya səfiri ilə Londondakı səfirliyimizə edilən hücumu müzakirə edib. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə hadisə ilə bağlı başladılan cinayət işinin istintaqının Birləşmiş Krallığın aziyyatı orqanları ilə birgə əməkdaşlıq çərçivəsində aparılmasının vacibliyi qeyd olunub. Görüşdə iki ölkə arasındakı əməkdaşlığa da toxunulub. İki tərəfli münasibətlərdən söz açan səfir Birləşmiş Krallığın Azərbaycanla əlaqələrə böyük önəm verdiyini qeyd edib. Görüşdə tərəfləri maraqlandıran bir sıra digər məsələlər də müzakirə olunub. Milli təhlükəsizliyə yönəlik çağırışlar edilirsə, prokurorluq öz fəaliyyətinə uyğun qəti addımlar atmalıdır. Baş prokuror Kamran Əliyev media azadlığı və sosial şəbəkələrin güclənən təsiri şəraitində cəmiyyətin informasiya təhlükəsizliyinin təmin olunması mövzusunda keçirilən konfransda son dövrlər media sahəsində yol verilən qanun pozuntularından danışıb. Azərbaycanda medianın inkişafı üçün zəruri olan bütün şərait yaradılıb, eyni zamanda bu sayda bütün konvensiyalara qoşulub. Media azadlığı və sosial şəbəkələrin güclənən təsiri şəraitində cəmiyyətin informasiya təhlükəsizliyinin təmin olunması mövzusunda keçirilən konfransda Baş prokuror Kamran Əliyev bildirdi ki, medianın yaydığı bütün məlumatlar izlənilir və dərhal reaksiya verilir. Mediada kütləvi informasiya vasitələrində işlər sosial şəbəkələrdə gedən bütün məlumatlar hər birimiz tərəfindən, dövlət qurumu tərəfindən diqqətlə izlənilir və oradan zəruri nəticələr çıxarılır. Tənqidi fikirlər hamısı nəzərə alınır. Və bu da belə olmalıdır. Biz anlamalıyıq, biz dərk edirik, biz bilirik ki, yenə deyirəm, müasir cəmiyyət, 21-ci əsrin dövlətləri, cəmiyyətləri medianın inkişafı olmadan inkişaf etmə bilməz. Müzakirələr zamanı Mətbuat Şurasının sədri Əflatun Amaşov baş prokurorluqla birgə medianın fəaliyyəti haqqında komissiya yaradılmasını təklif etdi. Bu məsələlər birgə müzakirə olunsun, onlar tənbih edilsinlər, əgər yeri gələndə baş prokurorun xəbərdarlığı verilsin və belə olan halda, yəni ki, bu neqativ halları birbaşa baş prokurorluq yox, jurnalist camiyəsinin üzvləri tətbiq etsinlər. Belə olan halda mən elə bilirəm ki, biz burada qarşılaşdığımız problemlər arxada qalacaq. Baş prokurorluğun cinayət təqibindən kənar icraatlar idarəsinin rəisi Elnur Musayev çıxışında prokurorluğun səlahiyyətlərinin tədbiqi zamanı həyata keçirilən tədbirlərin əksəriyyətinin mediaya aidiyyatı olmadığını dedi. Daha çox az yaşlıların hüquqlarının qorunması, əməyin müdafiəsi və ətraf mühitin qorunması haqqında olduğunu deyən idarə rəisi bugünə kimi bu istiqamətdə 67 xəbərdarlıq edildiyini, 250-dən çox icraata başlanıldığını vurguladı. Digər xəbərlərlə davam edək. 2022-2026-cı illəri əhatə edən xaricdə təhsil üzrə dövlət proqramına ilk qəbulun nəticələri açıqlanıb. 80 namizəd bakalavr, 149-u isə magistratura səviyyəsi üzrə proqram iştirakçısı adını qazanıb. Xaricdə təhsil üzrə dövlət proqramı ilə dünyanın fərqli universitetlərində təhsil alacaq gənclərin ilk siyahısı təsdiqlənib. Onların 67%-ni kişilər, 33%-ni isə qadınlar təşkil edir. Həmin şəxslərdən biri 16 yaşlı müsahibimiz Riyad Babayevdir. Xaricdə aerokosmika üzrə təhsil alacaq Riyad əldə edəcəyi bilik və təcrübəni vətənində tətbiq etməyə arzusundadır. Hər adamın ona imkanı yoxdur ki, getsin xaricdə oxusun. Ona görə ki, orada çox rüsumlar çox yüksəkdir və orada oxumaq çox çətindir. Və ona görə mən dövlət proqramına müraciət etmişəm ki, bütün bilikləri yığandan sonra mən Azərbaycana qayıdıb, bunları hamısını burada Azərbaycanın inkişafına, bu aerokosmik sahə üzrə Azərbaycanda inkişafına töhfə vermək istəyirəm və kömək etmək istəyirəm. Ekspertlər də hesab edir ki, xaricdə təhsil üzrə dövlət proqramı xarici təcrübənin yerli təhsil sisteminə tətbiqi baxımından olduqca önəmlidir. Azərbaycan təhsilinə, Azərbaycan iqtisadiyyatına, Azərbaycan mühəndislik və digər sahələrinə önəm verilməsi və qabağa çəkilməsi üçün bu tələbələrin xaricdə oxuduqdan sonra mütləq şəkildə Azərbaycana gəlmələri vacibdir. Gələcəkdə isə bu kontingenti biraz daha genişlədərək istər tibb sahəsində, istər kənd təsərrüfatı sahəsində həm abituriyentlərimizi, həm bakalavru bitirmiş tələbələrimizi mütləq xaricə göndərmək lazımdır. Proqrama müraciətlər arasında da elə üstünlük iqtisad yönümlü sahələrdədir.
Daha çox müraciət olunan ixtisas istiqamətlərinə münasibətdə isə daha çox mühəndislik, iqtisadiyyat, informasiya texnologiyaları, təhsil və maliyyə ixtisas istiqamətləri yer almaqdadır. Daha çox bakalavr təhsil səviyyəsində müraciət olunan ixtisas istiqamətləri informasiya texnologiyaları və mühəndislik, magistratura təhsil səviyyəsində münasibətdə isə maliyyə, iqtisadiyyat, informasiya texnologiyaları və təhsil ixtisas istiqamətləri yer almaqdadır. Dövlət proqramı ilə bağlı təkmilləşdirilməsinə ehtiyac olan məqam isə bakalavrlarla bağlıdır. Belə ki, proqramdan yararlanmaq istəyən bakalavrların olimpiadalarda iştirakı və qalib gəlməsi mütləqdir. Mütəxəssislər deyir ki, bu tələblə yanaşı yüksək nəticələri olan digər bakalavrlara da geniş imkan yaradılsa, proqram daha əl çatan ola bilər. Zeynəb Mirzəyeva, Firuz Rasimoğlu, ARB Xəbər. Digər xəbərlərlə davam edək. Hər il Məhərrəm ayı daxil olanda toyların keçirilib, keçirilməyəcəyi ilə bağlı müzakirələr gündəmdə olur. Ayın ağırlığını nəzərə alıb, xeyir işini növbəti aylara saxlayanlar da olur. Tək-tək hallarda toy eləyənlər də tapılır əlbəttə ki, amma qaydalardan kənara çıxmayanlar daha çoxdur. Təbii ki, bu vəziyyət bir çox sahədə durğunluğa səbəb olur. Şadlıq sarayları, qızıl dükanları, gözəllik salonları bu müddət ərzində vəziyyəti necə tarazlayırlar? Bunu əməkdaşlarımızın hazırladığı sujetdən biləcəksiniz. Məhərrəmlik ayının ilk 10 günlüyünü geridə qoymuşuq. Bu ayın daxil olması ilə milli adət-ənənəmiz sayılan toy tədbirlərinin də keçirilməsinə ara verilib. Bəs görəsən, bu fasilə toy tədbirlərinin keçirilməsi üçün üz tutulan sahələrə necə təsir göstərir? Başlayaq şadlıq saraylarından. Restoran administratorları Məhərrəm ayı daxil olduğu ilk gündən toy tədbiri üçün hər hansı müraciətin daxil olmadığını deyirlər. Əgər belə bir müraciət daxil olarsa, siz qəbul edirsinizmi belə sifarişləri? Əslində olmuyub, olsa belə yəqin ki, ümumi insanların inanclarına, yəni bizim müsəlmanlıq qaydalarımıza, dini qaydalarımıza görə, təbii ki, yəni ki, biz də qəbul etməliyik. Ola bilər digər din məsullarından olan nümayəndələr olsun, müraciət etsinlər, olmuyub. Yəni, olduğu halda da indi bu Məhərrəm ayı elə bir aydır ki, toy etmək artıq bu bizdə, belə deyək də, qəbul olunmuş bir aldı, yəqin ki, etməli. Məhərrəm ayında demək olar ki, ancaq müraciətlər bununla bağlıdır. Növbəti aylar üçün, oktyabr və noyabr ayları üçün belə deyək də, sifarişlər qəbul olunur. Görüləcək işləri ancaq planlı şəkildə belə deyək, Məhərrəm ayına salınır ki, həmin ərəfədə müəyyən şallı sayını təmin işlərinə yəni nəzərət tutulur. Gözəllik salonlarında isə vəziyyət bir qədər fərqlidir. Salon işçiləri deyir ki, toyların keçirilməməsi müştərilərin azalmasına səbəb olub. Amma başqa xidmətlərimiz olduğu kimi davam eləyir. Sadəcə toy yoxdur, makyaj yoxdur. Elə bölgələrimiz var ki, orada toylar davam eləyir. İndi sentyabr ayının axırında da toylarımız var. Sentyabrın özünün əvvəlinə, bu ayının sonuna da yazılan müştərilərimiz var ki, artıq biz özümüz də belə qarşılamışıq ki, nə yaxşı Məhərrəmli ayında toy qeyd eləyən var, yəni deyiblər ki, bəli, bizim zona da var. Toy etmək istəyən ailənin ilk üst tutduğu ünvanlardan biri də Qızıl Bazarıdır. Məhərrəmli ayının başlaması ilə bu sahədə də bir qədər durğunluq hiss olunur. Toyluq olan dəstər, toyluq olan alışverişlər azalır, zəifləyir. Məhərrəmlikdə adətən həmişə olduğu kimi ən çox gündəlik qızıllar satılır. Bir balaca aşağı olur qiymətlər. Hansı 1-2 manat zad belə? Öyrəşmişik, yəni, çünki məhərrəmlik ayı olduğu üçün, ağır ayı olduğu üçün bilirik ki, 2 ay yəni, biraz ticarətli zəifçilik olur. Məhərrəmlik ayının, belə deyim də, son günlərində artım başlayır. Xatırladaq ki, miladi təqvimlə Məhərrəm ayı iyulun 30-u daxil olub. Bu ay avqustun 28-i başa çatır. 29-undansa səfər ayı başlayır və sentyabrın 26-sı bitəcək. Nərgiz Elmanqızı, Firuz Rasimoğlu, ARB Xəbər. 2022-2025-ci ilə rahat edəcək pambıq istehsalında torpaq, qida maddələri və su ilə bağlı qabaqcıl kənd təsərrüfatı təcrübələrinin gücləndirilməsi layihəsinə start verilib. Layihə çərçivəsində Atom Enerjisi üzrə Beynəlxalq Agentlik ekspertlərinin təklif elədiyi metodlarla Azərbaycanın müxtəlif torpaq iqlim şəraitində Pakistandan gətirilən pambıq toxumlarının səpini həyata keçirilir.
2022-2025-ci illərə əhatə edəcək pambıq istehsalında torpaq, qida maddələri və su ilə bağlı qabaqcıl kənd təsərrüfatı təcrübələrinin gücləndirilməsi layihəsinə start verilib. Layihə çərçivəsində Atom Enerjisi üzrə Beynəlxalq Agentliyi ekspertlərinin təklif etdiyi metodlarla Azərbaycanın müxtəlif torpaq iqlim şəraitində Pakistandan gətirilən pambıq toxumlarının səpini həyata keçirilib. Pilot layihədir. Məqsədimiz odur ki, bu pilot layihəsi çərçivəsində həm yerli şəraitə uyğun, yəni nüvə enerjisi ilə işlənmiş toxumlardan alınan hibrid xəttlər, yəni bunlar seleksiya prosesinə cəlb olunsun və yerli şəraitə uyğun yeni sortların yaradılmasında istifadə olunsun. Gələcəkdə məqsədimiz odur ki, bunu genişləndirək. Pakistandan gətirilən 7 sort arasında məhsuldarlığı ilə seçilən Cotton Super sortu regiona daha yaxşı uyğunlaşıb. Həmin pambığın kolunda minimum 60 qoza müşahidə olunur, hətta 120-yə qədər qoza da qeydə alınıb. Hazırda Mil Təcrübə Stansiyasında 72 sort sınaqdan keçirilir ki, bunlardan da 7-si Pakistan sortudur. Pakistanın 5 sortunun biz atom şüası ilə şualanmış təcrübəsini aparırıq. Həmin Pakistan sortlarını keçən ildə aparmışıq. Buna deməli, Beynəlxalq Atom Enerji Agentliyi nəzarət edir. Keçənki sort sınağının nəticəsində Pakistanın Super Cotton sortundan 82 sitner məhsul almışıq. Təsərrüfatımda 7 Pakistan sortudur. Pakistan sortlarının yerli sortlarla, türk sortlarından fərqi suya davamlılığıdır. Hal-hazırda ikinci suya bir həftədən sonra hazırlıq görür ki, yəni nəzərdə tutmuş ki, bir həftədən sonra sonra. Elə başa düşür 90 sentinə, 100 sentineri bu il bu sortdan əldə edəcək. Xarici sort toxumlar həm də yerli toxumlarla müqayisəli şəkildə əkilib. Sınaq, İmişli, Saatlı, Sabirabad rayonlarında yerləşən əkin sahələrində aparılıb. Bizə ayrılan vaxtın sonuna gəlib çatdıq. Diqqətiniz üçün təşəkkür edirəm. Sabah eyni saatda yenidən görüşmək ümidi ilə gecəniz xeyrə qalsın.